Selamun aleyküm aziz dostlar. Bugün de size ardıcıl olarak söz verdiğim mariflendirme videonun dördüncü hissesini danışmak istedim. Diğer her hansı bir suallar da sizi maraqlandırsa hem ardıcıl danışacağım 7-8-9 belə. Veyahut televizyalarda da, sosial şəbəkələrdə də, Facebook'da, nə bilim, Instagram'da, televiziyada, saytlarda bir çox suallara cavab vermişəm. Bu bir layihə deyil, bu sadəcə mənim öz təşəbbüsümdür. Çalışıram mən də 1% da olsa əlimdən gələn eləyim. Demək, valideynlər hardan bilə bilər və yaxud valideyn olmasa da qardaş bazı fərqi yoxdur. Hardan bilmək olar ki, bu narkotikdən istifadə edib. Demək, əvvəlki köhnə narkotiklərdən, yəni keçən videomda qeyd etdiyim heroinlənmi, kokainlənmi, onların dilində bu kakostan mı istifadə edənlər bir müddət həzdə olur. Bir müddət həzdə olur, həzdə olduğu halı da demək olar bu məsələni hamınız bilirsiniz. Həzdə olan necə adam olur, bu vaxtda uzatmaq danışmaq istəmirəm, çünki bilirəm ki, 2 dəqiqədən sonra zamanat bizi baxmır. Amma baxmaq lazımdır, mariflənmək lazımdır. Demək, keçirəm əsas ikinciyə. Keçən videomda qeyd etdiyim şişiya, patiya, metamfetaminə, sintetik narkotikə, kimyavi narkotikə. Deməli, dediyim kimi, bunu bəziləri tək istifadə edir. Tək istifadə edəndə bunun nə həzzi var, heç bir şey yoxdur. Sadəcə insan dəli edir, ağlın başından çıxardır və valideyn uşaqda istənilən bir dəyişikliyi gördükdə artıq bunu bilməlidir. Demək, əgər onu keçən videomda qeyd etdiyim kimi qatıb çəksə də, vursa da, yenə də həmən vəziyyət alınır. Çünki həz verici narkotiklə dəli edici narkotiki istifadə edəndə, demək olar ki, həz verici 20% orada iştirak edir, 50% qaçsalar da təsiri 20% olur. Amma dəli edənin, yəni patının, şişənin təsiri 80% olur. Onda nə olur? İnsan qaşınır. Hər sözün həqiqi mənasında qaşınır. İnsan yaralar basır. İnsan dişləri qaralır, dişləri tökülür. İnsan bir yerdə durmur, gözləri bərəlir, boş-boş ağzına gələn danışır, hətta Qazaxıstanda məsələsini həll edir. Bütün günü, məsələn, biz gördüyümüz kitab oxuyur. Ora qaçır, bura qaçır, əlində kitab baxırsan ki, kitabı tərsinə tutub. Və yaxud oturub televizora baxır. Danışır televizoruna, baxırsan ki, televizor yanmır. Yəni, istənilən adi uşaqda mı, gənzdə mi, yeni yetmədə mi, fərq yoxdur. Adi bir dəyişiklik gördükdə nə etməli? Bəli, mütləq test verdirməlisiniz. Amma testlərə də mən etibar etmirəm, çünki bəzi işbazlar bundan başqa cür istifadə elədi. İki yerdə test verin. Bir etibar etdiyiniz yerdə, bir də məsləhət olan yerdə. İki yerdə verdirin, mütləq baxın, görün, bunda nə var. Bunu nə qədər tez bilsəz, o qədər tez üstünə çəkəcəksiniz. Demək, burada yenə də deyirəm, burada mən kiməsə ağıl vermək istəmirəm. Bütün valideynlər öz uşaqlarını tanıyır. Sadəcə, digər, bax, çörək yeməyəcək, gecələr yatmayacaq, boş-boş danışacaq, üzündə dəyişiklik olacaq, hərəkətlərində dəyişiklik olacaq. Bunu görəcəksiniz. Allah eləməsin, görəsiniz. Allah eləməsin, başınıza gəlsin. Sadəcə görəcəksiniz. Gördüyü də mütləq test verdirin. Test verdirdikdən sonra, artıq nəticə çıxandan sonra mütləq narkoloq və psixoloqa müraciət edin. Sağ olun, minnətdarım.